Ya prosto очень-очень-очень əsəbləşmişdim. Çox əsəbləşmişdim. Əşi qaldıra güm ki, mən indi burada, yəni 20 qəpik də puldu. 20 qəpik üstünə qoy. Etə yanki puldu da. Yəni gedib bir dənə çörək ala bilərsən. Nu prosto ki, bu normalnı vəbşə. Əşi qaldıra. Qaldırmıram. Na vasmi svay dengi. Özün onlarla bir yerdə uç. Haydan. Baxmayın, nə sakitəm. Sakit insanlardan qorxmaq lazımdır. Şənə dedim ki, üçdə gedirdim. Тима все равно выходной, да? Зачем вам спать? Не спите. Я не сплю же. Мен корхумнан ölərəm burada yatsam. Возьми свои железки. Копейки. Да, мен дондырам. Hara gedir sizi? Сидите, да. Mən siz hamımızın gecəsini xaram eləməsəm, mən deyiləm də. Странные женщины. Она в шоке была, что я в нее эти деньги выкинула. Ты до меня гайда, Арина, üstüme atar pulu. Мен hiç vaxtı, мен böyle eləyə bilmərəm. Gördüm olsun. Молодец, молодец. Ben dönerhanede işleyen de bir geldi benimle. Ki bala çorap satır. Ben indi gelmişim. Ara gelirse. Hoş gelmişiz. Yo, hiç yere gitmiyorum ben hele ki. Ben hele ki buradayım. Просто сейчас я тебе налью кофе и пересяду. Yani farklı insanlar var. Bir dəfə də bilmirəm, danışmamışam. Targovu da oxuyuram. Bu Bahar Butik var. Bahar Butik tərəfdə. Görürəm ki, oğlan da gedib, oğlanla oxuyurdum axı. Oğlan da gedib. Mən də hələ ki pişməmişəm də çöldə. Necəyəm pişməmişəm? Özümü qəribə hiss eləyirəm də ora baxıram, sağa baxıram. Birdən görürəm ki, üstümə bir dənə kişi qaçır. Bildiyimiz məni ha, belə deyim də metkalayıb qaçır üstümə. Dedim, "Vəsə bu məni öldürəcək. Bu mənim üstümə qaçana kimi, dayanana kimi həyatım bir anlıq dayandı." On tak bijal. Mən dedim ki, "Vəsə bu məni öldürəcək." Qaçdı, qaçdı, düz mənim bab belə dayandı. Elədi o tərəfə qaçdı. Dedim, "Gospodi, şu da takoya." Sonra oğlan dedim ki, mənə tək qoyma burada. Mən qorxuram insanlardan. Biri de tüfürmüşdü mən tərəfə. Eşim ki, hamı istəmədim ki, kiçədə durum. King, mən sevirəm mahnı oxumağı. Yəni, küçədə, restoranda, inanın mənə eyni bir şeydi. Getdim də oxudum restoranda. Administratorlarına quzu kəsim. Bir dənə mən xətri. Gəl, 30 dəqiqə, tez. Tez gəl. Yəni ki, çöldə mənə bunu heç kim deyə bilməz. Gizli. Allah bərəkət versin. Da bu kofe de zəhərə döndü, ya soyuqdu. Ürəyim dayanacaq kimədə. Yo, ürəyiniz dayanmazsa, sonra mən səbəbkar olaram sizin ölməyinizin. Спасибо. Сейчас поставим кофе. Наверное, ее туда. Хорошо. Спасибо большое, Кинг. Спасибо, что были с нами. Орада не чепщи. И киданы. Мне везде горит свет. Чинкимен курхуру. Ай. Ой, да, этот аш. Мен неге дүннен не кадар аш едимсе. Неплохо.
bir kapı. Da, ya da şu şah blokla bu kapı. Beh beh. Da, yummy. Ya şah blokta kusmen kapı olma.